Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil Alemin. Vessalatu vesselamu ala Resulillahil Amin ve ala ehli beytihi etyarinel ahyarinel muntecebin ve la'natullahi ala a'daihim ecma'in min al-ana ila liqai yawmiddin. İbadallah usikum ve nefsi bitekvallah. Allah bendeleri, müminler, güzel bir günde, müqaddes bir mekanda bir daha özümü ve sizleri təqvanı riayet eləməyə çağırıram. Bugünkü cümlemizin mövzusu həm surəsinin əhəmiyyəti, fəziləti və müəyyən qədər Bismillahirrahmanirrahim ayəsinin təfsiridir. Əgər diqqət eləsək, baxsaq, görərik ki, Qur'anın digər ayə və surələrinin mənasının geniş olduğu kimi, Həmd surəsi də çox geniş məzmuna, fəzilətə, dərin mənaya sahibdir. Ona görə də vaxtın azlığını nəzərə alsaq, bugünkü cümədə ancaq Həmd surəsinin fəzilətindən və çalışacaq ki, Bismillahirrahmanirrahimin məna və izahına bir neçə nöqtələrinə işarə eləyək inşallah. Əgər bu məşhur rivayəti nəzərə alsaq, görərik ki, bir cümə, bir söhbət və yaxud da 10 söhbət Bismillahirrahmanirrahimin və Həmd surəsinin təfsirinə yetərli deyil. İbn Abbasdan məşhur bir rivayət ki, nəql olunubdur. İbn Abbas deyir, bir gün axşam idi. Məşhur Quran təfsirlərindəndir, müfəssirlərindən İbn Abbas bilirik. Deyir, bir gün Həzrət Əli əleyhissalam mənim əlimdən tutub şəhərin qəbristanlığına tərəf apardı. Səhərə qədər Həmd surənin təfsirini mənə dedi. Səhər olanda imam buyurdu ki, burada mən təfsiri dayandırıram. Hələ İbn Abbas deyir, Bismillahın bu hərfinə o tərəfə keçməmişdik. İmam səhər buyurdu ki, mən burada dayandırıram, inşallah gələcəkdə bu haqda başqa nöqtələr də deyərəm. Bu hədis başqa cürdə nəqd olunubdur. Həzrət Əli əleyhissalam sübh olanda buyurur ki, əgər gecə bir az da uzun olsaydı, Bismillahın bu hərfini daha da təfsir elərdim. Bu hədisləri, bu rivayətləri, bu həqiqəti nəzərə alsaq, bəllidir ki, beləsi bir məclislərdə Həmd surənin təfsiri tam mənada mümkün deyil. Ona görə qeyd elədim ki, mən biraz Bismillahirrahmanirrahimin mənalarına və Həmd surəsinin fəzilət və üstünlüyünə toxunacaq. Amma Həmd surəsini başqa surələrlə fərqləndirən cəhət. Təfsir alimləri bir neçə nöqtə bu haqda qeyd ediblər. Birinci, Həmd surəsinin ahəngi, tökümü, söz yığımı. Bu cəhətdən Həmd surə başqa surələrlə fərqlənir. Yəni, burada Allah Taala bəndələrə öyrədir ki, Allahla öz Rəbblərinlə necə danışıb, necə razı niyaz eləyəcəklər. Yəni, bu surənin əvvəli həmdlə başlayır, ortası Allahı tanıma, sonu da qiyamətə işarədir. Həmd surənin ikinci xüsusiyyəti budur ki, Həmd surəsi Quranın əsasıdır. Cabir ibn Əbdullah Ənsari Peyğəmbərin xas səhabələrindən idi. O deyir, mən bir gün Peyğəmbərin xidmətində idim. Peyğəmbər mənə buyurdu ki, Cabir,
Mən Allah'ın öz kitabında, yəni Quran-ı Kerimdə nazil elədiyi ən gözəl və ən fəzilətli surəni sənə öyrədimmi? Cabir dedi, bəli, atam anam, sənə fəda olsun, ya Resulallah, öyrət. Peyğəmbərdir, həm surəsini ona oxudu və öyrətdi. Başqa bir hədisdə buyurur ki, Peyğəmbər, canım əlində olan Allaha and olsun. Muta'al Allah nə İncildə, nə Tevratda, nə Zəburda, hətta nə də Quranda belə bir surə nazil eləməyibdir. Həm surəsinin fəzilətinə işarə edərək Peyğəmbər buyurur. Bu, Ummul Kitab. Peyğəmbər bu surənin adını Ummul Kitab qoyubdur. Yəni, Ummul Kitab kitabın əsası, Quranın əsası deməkdir ki, burada imanın hər üç mərhələsinə işarə olunubdur. Həm qəlbdə ona iman bağlamaq, dillə iqrar eləmək və bütün rükunlara nə eləmək? Əməl eləmək. Üçüncü budur ki, bunu Allah Taala Peyğəmbərə ən böyük hədiyyə olaraq nə edir? Tanıtdırır və bəyan eləyir. Hicr surəsinin 87-ci ayəsində Vələqəd ətaynəkə səbəən minəl məsani vəl Qur'anil azim. Allah Taala buyurur ki, mən sənə, Peyğəmbərə deyir, mən sənə hər namazda azı iki dəfə təkrar olunan surəni, yəni həm surəsini və Qur'anı verdim. Baxsanız görərik ki, Allah Taala həm surəsini Qur'anla müqayisə eləyir. Mən sənə həm surəsini və Qur'anı verdim. Bir hədisdə Peyğəmbər buyurur ki, Həzrət Əli Aleyhisselam nəql eləyir. Allah Taala həm surəsini mənə verməklə boynuma çox böyük minnət qoydu. Çünki Allahın ərşində olan xəzinələrin ən dəyərlisi və ən fəzilətlisi Həmd surəsidir. Həzrət İmam Sadiq Əleyhisselamdan hədis var, buyurur ki, şeytan 4 dəfə ahnalə çəkdi. Biri Allah dərgahından qovlandıydı. İkinci, behişdən yeryüzünə endirildiyi zaman idi. Üçüncü, Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm Peyğəmbərliyə məbus olunduğu günüydü. Dördüncüsü, Həmd surəsi nazil olunan günüydü ki, şeytan dərindən ah çəkdi. Həmd surəsinin məzmunu haqqında və Həmd surəsində olan 7 dənə ayənin hər biri mühüm bir mətləbə işarə eləyir. Bismillahirrahmanirrahim deyəndə hər bir işin Allahın adı ilə başlaması və Allahdan yardım dilənməsinə işarə olunur. Elhamdülillah Rabbil Aləmin. Yəni, bütün nimətlərin qaynağı Allah olduğuna görə bütün şükürlər də Allaha məxsusdur. Ər-Rəhmani Rəhim. Yəni, Allahın öz bəndələrinə olan hakimiyyəti, rəhməti əsasındadır. Baxmayaraq ki, Allah sonsuz qüdrətə sahibdir və bəndələrin üzvlərində mütləq hakimdir, ümumiyyətlə, məxluqatda mütləq hakimdir, ancaq bu Allahın hakimiyyətinin əsası onun rəhmətidir. Maliki Yevmiddin, yəni o dəhşətli günün, qiyamət gününün, hesab gününün sahibi Allahdır. İyyəkə nə'budu və iyyəkə nəstə'in, yəni kömək istəməkdə, yardım diləməkdə, ibadətdə tohid. İhdinə sıratəl müstəqim ta surənin axırına qədər Allah Taala sıratəl müstəqimi, yəni düz yolu, əyri yoldan tam ayrıbdır. Sanki bir tablo çəkibdir bu sözlərlə. Azğınlıq yolu hasıdır, mən qəzəb elədiyim şəxslər kimlərdir və nemət verdiyim şəxslər kimlərdir. Yəni Allah Taala göstərir ki, düz yol, sıratəl müstəqim, nemət verdiyim şəxslərin yoludur ki, mən İnşallah gələcəkdə, ya ustadlar, ya biz də bu ayələrin təfsirində danışarıq, amma bir balaca buna işarə eləmək istəyirəm ki, Qədirxumda Allah Taala ki, buyurdu, Əl-yom əkməltu ləkum dinikum və ətməmtu aleykum ni'məti, mən bugün sizin dininizi kamilləşdirdim və sizə olan ni'mətimi tamamladım. Diqqət edin, bu ayənin ikisini yan-yana qoyun, Allah Taala buyurur ki, mən sizə olan nimətimi tamamladım. Qədirxumda nə vermişdi bizə? Yəni, ümmətə nə vermişdi? Həzrət Əli Aleyhisselamın vilayətini, imamətini. Burada da deyirik ki,
bütün ümmet her namazda ve namazlarda neçə dəfə Allah'dan istəyirik ki, ilahi bizi nimet verdiğin şəxslərin yoluna hidayet edilir. Yani bizi Hazreti Ali'nin yoluna hidayet edilir. Kim indi mənasını bilərək deyir, kimi də mənasını anlamadan gündə neçə dəfə təkrar verir ki, məni Hazreti Ali Aleyhisselam'ın yoluna hidayet edilir. Əxbari Uyun-ı Rıza kitabı ki, məşhur mənbə kitablardandır. Peyğəmbərdən belə bir hədis nəql olunur ki, Peyğəmbər də Allah Taala'nın dilindən danışır. Allah Taala buyurur ki, mən həm surəni iki yerə bölmüşəm, bəndəm və öz aramda. Bəndəmin haqqı var, məndən nə istəsə, hər nə arzu eləsə, məndən istəsin. Bəndə Allahla nə vaxt danışır? Namazda danışır da. Ola bilərmi ki, o böyüklükdə rəhmət sahibi, sən onunla danışasan, o səni cavabsız qoyar. Bu mümkündür mü? İndi biz deyirik Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil Alemin. Buna Allah belə deyik, heç bir reaksiya vermir mi? Bizə heç bir cavab vermir mi? Rivayətdə bu cürdür. Peyğəmbər ki, Allah Taala'dan nəql eləyir. Buna deyirlər qudsi hədislər. Allah Taala buyurur ki, bəndə Bismillahirrahmanirrahim deyəndə Allah Taala buyurar, bəndəm öz işinə mənim adım ilə başladı. Onun işlərini bütün hallarda bərəkətli və xeyirli sonuca yetirmək mənim öhdəmədir. Bəndə Bismillah deyəndə Allah da bu cür cavab verir. Bəndə Elhamdülillah deyəndə Allah Taala buyurur ki, bəndəm bütün nemətlərin mənim tərəfimdən olduğunu iqrar elədi. Buna şəhadət verdi. Siz şahid olun, Allah Taala buyurur. Siz də şahid olun ki, mən ona verdiyim dünya nemətlərinə axirət nemətlərini də əlavə edərəm və dünyada ondan bəlaları uzaqlaşdırdığım kimi axirətdə də bəlaları ondan uzaqlaşdıraram. Ər-Rəhman-ı-Rəhim. Allah Taala buyurar, bəndəm şəhadət verir ki, mən Rəhman və Rəhiməm. Şahid olun, onu öz rəhmətimdən daha da çox bəhrələndirərəm və ona verdiyim nemətlərdən payını daha da artıraram. Bəndə deyir, Məlik-i Yevmiddin, qiyamət gününün sahibi Allahdır. Allah Taala buyurar, şahid olun ki, o cəza və hesab gününün sahibi məni bildi, mən də o gün onun hesabını yüngül tutaram, yaxşılıqlarını artıraram və pisliklərindən göz yumaram. Bəndə deyir, İyyəkə nə'abudu. Yəni, mən təkcə sənə ibadət edirəm. Allah Taala buyurur ki, bu düz deyir. Bunun bu ixlaslı ibadətinin qarşılığında mən buna o qədər savab verərəm ki, buna qarşı olanlar və buna müxalif olanlar bunun halına getdirirlər. İyyəkə nəstəin, ilahi, tək səndən kömək istəyirəm. Allah Taala buyurur ki, bu mənə sığınır. Mənim də öhdəmədir ki, buna sığınacaq verəm və o dəhşətli gündə, qiyamət günündə bunun əlindən tutam. İhtənə siratəl müstəqim. Allah Taala buyurur, bəndəm bu istəyini də qəbul elədim. O məndən hər nə istəsə icabət edib arzu etdiyi hər şeyi ona bəxş edərəm. Qorxduğu şeylərdən qurtarıb ona aman verərəm. Xülasə insan gərək bütün İşlərinin əvvəlində Bismillahirrahmanirrahim deyib Allahdan yardım diləsin və işlərində Allaha təvəkkül eləsin. Peyğəmbər buyurur ki, bəndə hər zaman bir mühüm işə başlasa və Bismillahirrahmanirrahim deməsə, onun o işi nə olar? Sonsuz qalar. Bismillahirrahmanirrahimin anlamı nədir? Biz onda nə deyirik? Və tərcümə cəhətindən nədir? Hazreti İmam Rıza Aleyhisselam bir hədis buyurur. Deyir ki, bəndə Bismillahirrahmanirrahim deyəndə mənası budur ki, özümü Allah dağından dağladım. Yəni insan bir cinsin, hər nəyin tanınmağı üçün onun üstündə nə olur? Bir etiketi olur, bir möhürü olur, bir nişanəsi olur, bir əlaməti olur. İmam Rıza Aleyhisselam da buyurur ki, insan Bismillah deyəndə özünü Allah dağından Allah əlamətindən, Allah nişanəsindən tanıdır. Orada İmam Rıza Aleyhisselam maraqlı kəlmə işlədir.
sima kəlməsi və yaxud da səmə kəlməsi. Ərəb ədibləri deyirlər ki, isim sözü simə sözündən götürülübdür. Simə də həmin əlamətə deyirlər, nişanəyə deyirlər, vurulmuş dağa deyirlər. Yəni, bəndə ki, deyir, Bismillahirrahmanirrahim, təbii ki, ba başlamaqdır da, orada kəlmə hərif ki var, ba. Yəni, mən Bismillah, yəni Allahın adı ilə başlayıram. Amma eyni zamanda özümü də ona mənsub olduğunu göstərirəm ki, hər kəs mənim Allahın bəndəsi olduğumu neynəsin bilsin. Bu söz çox mühüm bir sözdür da, Peyğəmbərə Allah Taala da tapşırır, Bismillahirrahmanirrahim. İlk dəfə ayə nazil olanda Allah Peyğəmbərə nə buyurdu? İqra bismi rabbikəlləzi xələq. Peyğəmbər bu mühüm bir məsuliyyəti, yəni İslamın təbliğini, insanların, bəşərin hidayətini Bismillahla başla. Və bunu görürük digər Peyğəmbərlərin də sirəsində nədir? Mövcuddur. Həzrəti Nuh o tufanda öz ümmətinə gəmiyə minməyi deyəndə buyurur ki, gəmiyə minəndə Bismillahirrahmanirrahim deyin ki, Bismillah bu gəminin ləngəri və hərəkəti, ümumiyyətlə bu gəminin canı və ruhudur bu səfərin. Tövbə surəsini istisna eləməklə, yəni Qurandakı 114 dənə surə var, tövbə surəsini çıxmaqla 113 surədə Bismillahirrahmanirrahimlə başlanmağı da bu fikrin nə idi? Təkididir və başqa surələrdə də bir iki yerdə Bismillahirrahmanirrahim təkrarlanıbdır. 114 ya 115 yerdə nədir? Bismillahirrahmanirrahim Quranda gəlibdir. İnnəhu minəs Süleyman, innəhu Bismillahirrahmanirrahim. Biri də budur ki, Həzrəti Süleyman ki, Bilqeysə məktub yazırdı, yazır ki, bu Süleymanın tərəfindəndir, Bismillahirrahmanirrahim. Yəni, 114-dən artıq da yenə Quranda Bismillahirrahmanirrahim var. Bu da bir növ təkiddir ki, bu çox mühüm bir məsələdir. İmam Sadiq əleyhissalam buyurur ki, bəzən bizim tərəfdarlarımız Bismillahirrahmanirrahimi deməyi unudur, Allah Taala da onların işinin bərəkətini götürər, onları sonda narahat edər. Nəyə görə? İki cəhətə görə. Biri budur ki, həmin bəndəyə bu dərs olsun, ayılsın. İkincisi də çox maraqlıdır, buyurur ki, əməl dəftərində bu xata qeyd olunmasın. Yəni, onun o işinə xeyir vermir, bu tərəfdən də xatasını əməl dəftərinə yazmır. Bir dənə sual ki, Bismillahirrahmanirrahimdə, Bismillahda biz niyə demirik Bismir-Rəzzaq, Bismil-Kərim, Bismil-Ğəfur? Məsələn, Allahın kütlə cəmatiniz arasında desək, 99 dənə adı var. Biri Allah ləfz-i cəlaliyyədir. 98 dənə də başqa adı. Bu, mən üçün Allahın adından danışmaq çox çətindir. Quranda da görəsən müəyyən ayələrdə deyir ki, Allah siz vəsf elədiyinizdən münəzzəhdir. Ona görə çox qorxulu sözlərdir bu sözlər ki, danışırıq. Amma təfsir alimlərinə sökənərək, böyük müfəssirlərə, filosoflara, ariflərə sökənərək bir söz deməyə cürət tapıram ki, Allahın adı 99-dur. Çünki Qurani Kərimdə Allah üçün 127 sifət sayılıbdır. Əllamə-i Təbətəbay Əl-Mizan təfsirində, ünvanını da deyirəm, həmin surənin təfsirində bir dənə hədis nəql edir, deyir ki, Allahın adları 12 babdan ibarətdir. Ki, hər bab 30 dənə adda cəmləşibdir. Vurun bunu 12-yə 30-a 360 dənə ad. Hələn burada ismi əzəm istisna olunur ki, ismi əzəm özü deyirlər ki, 73 hərfdən ibarətdir və yaxud da 73 dənədir. Hətta Əllamə-i Təbətəbay vurur ki, bu bizim zahirdə başa düşdüklərimizdir. Allahın hər adından başqa adı qaynaqlanır. Yoxsa biz Allahı 99 adda vəsf eləmiş olardıq. 99-da məhdudlaşdırmış olardı. Sualımız buydu. Nə üçün biz Bismillahirrahmanirrahimdə
Allah kəlməsi işlədirik, Bismillah deyirik, Bismi Rəzzaq demirik, Bismi Qafur demirik. Onda xülasə cavabı budur ki, dediyim kimi, əsl kəlmə ləfz-i cəlaliyyədir ki, ləfz-i cəlaliyyə Allah kəlməsi bütün digər sifətləri, istər 99 deyək, istər 127 deyək, istər 360 deyək, bütün sifətləri özündə ehtiva edən, özündə cəmləşdirən Allah kəlməsidir. Başqaları, başqa adlar ki Allah üçün sayılıbdır, onlar Allahın sifətləridir. Quran-ı Kərimdə nümunə olaraq Həşr surəsində Huvallahi'l-ləzi la ilahə illəhu. O bir Allahdır ki, ondan başqa məbud yoxdur. İndi istəyir Allahı daha çox tanıtdırsın. Baxın, söhbət əsl burada Allahdır. Digər sifətlər istəyir Allahı daha artıq bizlərə tanıtdırsın. Huvəl məlikul quddusi, səlamul mu'min, əl-muhaymin, əzizul, cəbbarul, mütəqəbbir. Da, məsələn, başqa ayələrdə, dedim, yüz neçə dənə Allahın bu cür adlarını sayır. Bu adlarla, bu sifətlərlə Allahı bizə biraz artıq tanıtmağa nədir? Səbəbdir bu ayələr. İkinci sualımız bundan ibarətdir. Allah kəlməsi bəlli oldu ki, digər sifətlərini Allah özündə nə edir? Allah kəlməsi özündə ihtifa edir. Amma niyə Rəhman-ı-Rəhim? Gənə bu Rəhman-ı-Rəhim ki, sifətdir, başqa sifətlərini niyə biz Bismillahda işlətmirik? Allahın dedik, ən azı belə saysaq, məşhur, məruf olan 98 dənə Allahdan başqa sifətləri məlumdur. O da bu cürdür ki, dini ədəbiyyatlara, İslami ədəbiyyatlara, yəni Quran-ı Kərimə, dualara və hədislərə diqqət eləsək, onun cavabı da məlumdur ki, Allah Taala Ərəf surəsində 156-cı ayəsində buyurur və bir neçə yerdə də mən birini qeyd eləmişəm, misal üçün və rəhməti və səət kulləşəy mənim rəhmətim hər şeyi əhatə eləyibdir. Yəni, bunu Allah Taala başqa sifətlərinin haqqında istifadə eləmir ki, mənim, məsələn, filan sifətim hər şeyi əhatə eləyibdir. Buyurur ki, mənim rəhmətim hər şeyi əhatə eləyibdir. Təbii ki, Rəhman, Rəhim ikisi də eyni kökdəndir, rəhmət mənasındadır. Amma nə fərqləri var, bunları inşallah xidmətçisə ərz eləyəcəm. Deməli, biz nə üçün Rəhman-ı Rəhim sifətini orada xüsusi gətirir? Çünki Allah özü də xüsusi vurğulayıbdır ki, mənim rəhmətim hər şeyi əhatə eləyibdir. Və ərz elədik ki, Rəhmanla Rəhim ikisi də eyni kökdəndir ki, mənaları nədir? Rəhmətdir. Fərqləri nədir bunların? Neçə dənə alimlər buna neçə dənə fərq qeyd ediblər. Mən də onların dördünü yazmışam siz əzizlərə. İnşallah burada oxuyacam. Biri, Rəhman sifəti nədir? Allahın ümumi rəhmətinə işarədir. Yəni, həm Rəhman sifəti deyəndə həm möminləri əhatə elər, həm kafirləri əhatə elər, həm dostu əhatə elər, həm düşməni əhatə elər. Amma Rəhim sifəti Allahın nədir? Məxsusdur möminlərə ki, möminlər öz salih əməllərinlə, öz xeyir əməllərinlə bu ləyaqəti qazanıblar. İkinci fərq, Rəhman sözü həmişə mütləq işlədilib Quranda, amma Rəhim sifəti xüsusiləşdirilib müəyyən yerlərdə və kanə bil müminənə rəhim. Allah təala buyurur ki, Allah möminlərə qarşı rəhimlidir. Rəhmanı hər kəsin haqqında işlədir, bütün məxluqatın haqqında işlədir, amma buyurur ki, möminlərə qarşı Allah nədir? Rəhimdir. Üçüncü nöqtə ki, yəni üçüncü fərq ki, Rəhmanla Rəhimin var, Rəhman Allaha məxsus adlardandır və Allahdan başqa heç kəsin haqqında işlədilməyibdir. Amma Rəhim sifəti və yaxud da Rəhim adı Peyğəmbərin haqqında da işlədilibdir. Tövbə surəsi 128-ci ayə. Laqad ca'akum rasulun min anfusikum azizun alayhi ma anittum harisun alaykum bil mu'minina raufur rahim. Peyğəmbəri tanıtdırır peyğəmbər sizin hidayətinizə. Çox can yandırır, çox istəyir və möminlərə qarşı çox mehriban və rəhimdir. Yəni bu kəlməni, rəhim sözünü Allah Taala peyğəmbərin haqqında da işlədir. Amma Rəhman sözü xasdır Allahın özünə. Dördüncü fərq bundan ibarətdir ki, Allahın Rəhman sifəti maddi şeyləri əhatə eləyir.
Çünki dedik ki, Allah hər kəsin ilahıdır, hər kəsin yaradanıdır. Bütün məxluqatlara qarşı nədir? Rəhmandır. Ona görə Allah nədir? Rəhman sifəti Allahın ancaq maddi nemətlərini əhatə edir. Rəhim sifəti həm maddi, həm mənəvi nemətlərini Allahın əhatə edir. Xülasə, bir sözlə desək, Allahın rəhman sifəti dünyaya aiddir. Çünki hamının yaradanıdır. Amma rəhim sifəti həm dünyaya, həm ahirətə aiddir. Bəli, Allahın rəhməti hər yeri əhatə edibdir. Peyğəmbər buyurur ki, Allahın rəhməti 100 babıdır. Allahın rəhməti 100 hissədən ibarətdir ki, ancaq onların bir hissəsini bu aləmə bəxş edibdir. Yəni, bütün insanların arasında olan məhəbbəti, insanların bir-birinə olan məhəbbəti, insanın ailəsinə olan məhəbbəti, insanın övladına olan məhəbbəti, insanın təbiətə varlığa olan məhəbbəti Allahın o bir parça məhəbbətinin sayəsindədir. Qalan 99-unu saxlayıb qiyamət gününə ki, öz bəndələrini həmin rəhmətinə qərq eləsin inşallah. Ona görə dualarda oxuyuruq. Ya mən vəsiət kullə şəyin rəhmətuhu. Ey o kəs ki, rəhməti hər şeyi əhatə eləyibdir. Ya mən səbəqət rəhmətuhu qəzəbə. Ondan da maraqlı budur ki, ey o kəs ki, rəhməti qəzəbindən öndə gəlir. Çox maraqlı ifadədir. Yəni, ey o kəs ki, rəhməti qəzəbindən öndə gəlir. Allah Teala ki buyurur, rəhmətim hər şeyi əhatə elər. Burada da o təsdiqini tapır ki, Allahın rəhməti qəzəbindən öndədir. Biz gündəlik namazlarımızda, əgər bilməyəm, diqqət edib sayıbsınızmı, 60 dəfə ən azı, Ya Rəhman, Ya Rəhim, Ya Rəhmanu, Ya Rəhim təkrarlayırıq. Əvvəldə Bismillahirrahmanirrahim həm surənin içində bir dəfə, sonrakı surənin başlanğıcında bir dəfə, bu gündəlik namazlarımızda 5 vaxtda azından 60 dəfə Ya Rəhmanu, Ya Rəhim sözünü təkrarlayırıq. Şayət bu da bir dənə tərbiyə üsuludur ki, biz mərhəmətli və mehriban tərbiyə olaq. Mütəala Allah istəyir ki, bu zikirləri təkrar eləmək bizim ruhumuza da təsir bəxş eləsin inşallah biz hər kəsə qarşı, xüsusən bir-birimizə qarşı mehriban və rəhmətli olaq. Fəlillahi əsmaül husna fədəuhu biha. Ən gözəl adlar Allaha məxsusdur. Allahı bu gözəl adlarla çağırın ki, inşallah icabət edirlər. Allahı ant veririk bu gözəl adlarına. Bizi o möminlərə xas olan rəhmətinlə bizlə davransın inşallah. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad, lam yalid və lam yulad və lam yekun lahu